Хам. Хам стэж часна гастаа. Хам. Бахан бууда асыл сойгун мох бууда апардылар. Ко видеода яхынлаштырам, бахан. Хара бахсан, дөрт тарафым хамсы часынтыды хамсы. Ко душу махшақтан биз бисте гөстәрәм. Yardımlı rayonunda meşələr vəhşicəsinə qırılır. Dəfələrlə mətbuatda bununla bağlı faktlar yayımlanıb. Azərbaycan Baş Prokurorluğu meşə təsərrüfatlarına cavabdeh olan bir sıra rayon idarələrində araşdırmalar aparılıb. Aparılan hüquqi mübarizəyə baxmayaraq, ölkədə meşələrin qırılması, meşə fonduna daxil olan torpaqların talan edilməsi davam etməkdədir. Gündəm İnfo TV-yə müraciət edən ekofəal Məhəmməd Adiyev, bugün 5 dekabr 2023-cü il tarixində yardımlıdan redaksiyamıza video görüntülər və foto faktlar yollayıb. Məhəmməd Adiyev bildirir ki, yardımlının kürəkçi, peştəsər və dağüzü kəndlərində meşələr kütləvi şəkildə qırılır. Lakin müvafiq qurumlar bununla bağlı heç bir tədbir görmür. Məhəmməd Adiyev hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 11 saylı idarəsində işləyir. Məhz işlədiyi idarədə meşələrin qırılmasına görə işdən çıxarılan ekofəal daha sonra işinə bərpa ola bilib. O bildirir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 11 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin rəisi Nəsibi Nəsibova da bu barədə məlumat verib, lakin heç bir tədbir görülməyib. Meşələrdə əsasən qiymətli ağaclar kəsilərək ətraf rayonlarda tiyələk təsərrüfatlarına, mebel sexlərinə satılır. Kürəkçi, peştəsər və dağüzü kəndlərində meşələrin məhv edilməsinə cavabdeh olan şəxs isə mühafizə mühəndisi Əli Paşa Əhədov və ərazinin gözətçiləridir. Gündəm İnfo TV olaraq Əli Paşa Əhədovla da əlaqə saxladıq. O bildirdi ki, meşələrdə ağac kəsilməsi ilə bağlı videolar çəkərək ictimailəşdirən şəxs, yəni Adiyev Məhəmməd, işlədiyi müddətdə dövlətə 17 min manat ziyan vurub. Eyni zamanda o işdən də azad edilib. Hazırda dediyimiz kəndlərdə Nazirliyin ətraf mühitin mühafizəsi departamentindən yoxlama gəlib. Yoxlama aparılır, akt tərtib edilib, qiymət veriləcək deyə Əli Paşa Əhədov bizimlə söhbətində qeyd etdi. Bizə təqdim edilən faktlarla bağlı Nazirliyin mövqeyini öyrənmək mümkün olmadı. Eyni zamanda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 11 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin rəisi Nəsibi Nəsibovun da mövqeyini dinləməyə hazırıq.